pozulmalı kanı laklama sistemine alakadar olan patolojiler sebep olabilir. İkinci, üçüncü trimestrede baş veren hamilelik kanatmalarına sebep ise uşaqlı boyun patologiyaları, yani ismi vesikal çatışmamazlık, uşaqlı boyunun kısa olması, bu adeten çok sayılı abort geçiren kanımlarımızda, patoloji doğum geçiren kanımlarımızda, uşaqlı boyun eroziyası olan kanımlarımızda rast gelinə bilər. Qanatmaya sebep diğer patologiya ise kənari ve mərkəzi cift gəlişidir. Hamileliğin müşahidesi zamanında hanıma eğer bu diagnoz koyulursa, bu hanımlar daha ciddi həkim nəzarəti altında olmalıdırlar ve hamileliğin müəyyən həftəsindən sonra həkim nəzarəti ilə hətta stasionara yerleştirilməlidirlər. Çünkü bu patologiya zamanı baş veren qanaxmalar həm ana üçün, həm də üçün həyatı risk taşıyır. Başa düşdüyümüz qədər hamileliğin her hansı bir həftəsindən asılı olmayaraq baş veren qanaxmalar ciddi fəsadlar daşıdığı üçün vaxtı-vaxtında həkim müayenəsindən keçməyi və hər hansı bir şikayetiniz olduğu halda mütləq həkiminizə bu barədə məlumat verməyinizi xanımlara tövsiyə edirəm. Vital Klinikasının anesteziyoloğu Ernur Abbasov bu günləri sizin verdiyiniz sualları cavablandıracaq. Əsas verilən suallardan birincisi, keysəli əməliyyatı zamanı anesteziya metodunun spinal və yaxud da ümumi anesteziyanın olmasıdır. Bu, aiddir birincili müraciət eləyən pasiyentlərimizə. Çünki təkrarı müraciət eləmiş xəstələrdə, pasiyentlərdə o suallara ehtiyac duyur. Biz anesteziyoloq olaraq həm ümumi anesteziyanın, həm spinal anesteziyanın müsbət və mənfi tərəflərin pasiyentlərimizə izahatın vermək. Elə pasiyentlərimiz olur ki, onlarda anesteziya metodunun seçilməsi həkim tərəfindən mütləq göstərişdir. Yəni ki, əgər spinal anesteziya zamanı istifadə olunan preparatlara xəstədə allergiyalar varsa, onda mütləq şəkildə biz ümumi anesteziyanı seçmiş oluruq. Və yaxud da ki, xəstənin yanaşı xəstəlikləri, ürək-ağzıyyə sistemində problemləri varsa, bu hallarda isə biz spinal anesteziyanı mütləq göstəriş kimi tətbiq edirik. Amma bu sadaladığımız mütləq göstərişlər olmadığı halda anesteziyanın hansı metodun seçilməsi pasiyentin istəkləri nəzərə alınır. Amma biz anesteziyoloqların üzərinə buraxılmış olduqda seçim bir mənalı şəkildə spinal anesteziya daha çox üstünlük vermiş oluruq. Çünki spinal anesteziya vaxtı dölün və ananın dərmanların əlavə təsirinə məruz qalmırlar. Ona görə də spinal anesteziya vaxtı doğulan uşaqlarda təbii doğuş kimi aktiv şəkildə doğulmuş olurlar. Ümumi anesteziyada isə düzdür, cift bariyer rolunu oynayır. Vurulan dərmanların, anesteziya üçün vurulan dərmanların qarşısını müəyyən qədər dörün bətrinə getməmək üçün alır. Amma az dozada olmuş olsa, dör dərmanın zərərli təsirlərinə məruz qalır. Ona görə də biz xanımlarımıza spinal anesteziyanın, yəni regional anesteziyanın bu spinal anesteziya metodunun həmişə məsləhət görürük. Birincili müraciət edən pasiyentlərimizdə həmişə birinci sual bu olur ki, spinal anesteziyadan sonra onurğada bel nahiyəsində ağrılarının olmasıdır. Yəni spinal anesteziya metodundan istifadə olunan zaman artıq müasir preparatların olması və istifadə olunan iğnənin kalibrinin çox nazik olması, bundan başqa bəzi bizim istifadə elədiyimiz metodlarla o beldə olan ağrılar demək olar ki, vaxtı o şikayətlə bizə müraciət etməyiblər və təkrarlı müraciət eləmələrində səbəbi onların bizdən və bu anesteziya metodundan razı qalmaqlarıdır. Və mən bütün gənc analarımıza da məsləhət görərdim ki, keysəliyyə əməliyyatı vaxtı bu metoda daha çox üstünlük vermiş olsunlar. Salam dəyərli izləyicilər.
Mən sizə bir qədər təşviş, nevrozu və panik ataklar haqqında danışmaq istəyirəm. Çox yayılmış bir patologiya olduğu üçün bir çox insanlar bu xəstəlikdən əziyyət çəkirlər. Təşviş nevrozu nədir? İnsanda səbəbi olmadan və ya çox cüzi səbəbdən narahatlıq, təşviş hissi yaranır. Sanki nəsə olacaq, sanki nəsə bir pis hadisə baş verəcək. Onlar özlərində bu fiziki alamətlər hiss edirlər, boğulma hissi, ürək döyünmə hissi, tərliyirlər, çox narahat olurlar, boğazlarında sanki nəsə qalmış kimi olur. Bu halda onlar qorxuları bir qədər də artır və bu qorxu, həyəcan çox güclü özünü bürüzə verirsə, buna panik atak deyilir. Panik atak zamanı insanlarda dəli olmaq, qəfildən ölmək, bayılmaq, rüsvay olmaq qorxusu yaranır.